Öz Özünü təqdim edirəm. Əmirov Rəil Zülfüqar oğlu. Bura necə gəlmiş? Bura Ramiz ibn Abdullayev şahid şahid şikayet bildirmişik prokurorluğa, Bakı prokurorluğuna. 2 dəfə də cənab generalın qəbulunda olmuşuq. Kəmran müəllimin. Bizim şikayətimizə baxan yoxdur. 468 min bizim pulumuzu atıb qaynatamla mənim. 200 min mən vermişəm, 268 min qaynata ona verib. Eee, sinus torpağımızı Pulumuzu tələb eləyirik. Bizi hədə qorxu gəlir. Şəhər 6 ildir biz onun, yəni əlində qalmışıq. Həb neçə 2018-dən bəri bizi incidir. Ey, və e, mətoması deyir, bu niyə verməsiniz? Vermisiniz. Səbəbi nədir bu verməyinizin? Səbəbi odur ki, bizim ə, torpağımız var idi. Torpağı tikə bilmirdik. Pulu, yəni obyekti tikmək üçün biz o pulu vermişik. Ramiz müəllimə ki, yəni bizi e, keçmiş Nizami rayonu eriyunun rəisi olubdu. İndiki Bakı Komunal Təsərrüfat Birliyinin rəisidir. Yəni orada ağaclar var idi, kəsə bilmirdik. E, yəni dikə bilmirdik. Yəni bizə dedik köməklə müəllim bizə o da dedi eləyərəm. 500 minə razı, 500 min dedi, biz də 468 minlə ondan razılaşdıq. Sualınız varsa, əlaqəyə müraciət edə bilərsiniz. Biz onunla bağlı Ə bir bir çox yerə müraciət eləmişsiniz. Qəbulda olmuşasınız. Kamran müəllimin qəbulunda olmuşdu 2 dəfə. E, Fəhad Ələsgər qəbulunda olmuşdu. Məbəlləri qəğul eləyib bizi. Bir çox yerlərdə dövlət Kamran müəllim nə deyir? Kamran müəllim deyir, narahat olmayın, sizin işinizə baxılacaq. Sonra gəlirsiniz, indi əməl olmur. Söz təşəkkürlər gəlmişik 2-3 gün bundan qabaq, yenə də bizə yəni şahidimizə baxan yoxdur. Neçə nəfərsiniz? Biz 4 nəfərik, 4 şəhidlik, 2 kiçik, bəli. Eyni, eyni mövzudadır, bəli. Eyni mövzudadır. Onlara nə qədər pul verdilər? Obiş yoldaşlara 100 min manat, bizə 468 min manat verdilər. Onlar 568 min manat. Buyurun. Cəz qazisiniz. Tətaşov Rauf İbrahim oğlu, mən 20 yanvar iştirakçısıyam, zərər çəkmişəm. Deməli, e, Cəmiran məllim, biz bu işimizdən ötürü Ramsin Abdullayevə 30 min, digər e, yoldaş 70 min verib. Bizə orada 50 kvadrat Nizami rayonunun Naxtivanskı küçəsi 55 küçəsində 50 kvadrat yer verəcəyi idi. E, çox təəssüf olsun ki, biz alınmışıq, şahsan xudu özünə vermişik ə alınmışuq. Kəmran müəllimin də qəbulunda 3 dəfə 2 dəfə olmuşuq artıq. Kəmran müəllim müraciət elədik. Bizə dedi ki, biz ə Bakıya gedən kimi Satlı rayonunda qəbul keçirdirdi. Dedi Bakıya gedən kimi mən həm həmən tapşırığı verəcəyəm bu işə alağadər ki, sizin işiniz ə, korrupsiyada aparılsın. Çox təəssüf olsun ki, bu günə qədər bizim işimizi araşdıran yoxdur. Çox təəssüf olsun. Bizim işimiz bu yerdədir. Biz prezidentimizdən imdad diləyirik. Xahiş edirik. Bizim ailə baş komandanımız bu işi nəzarətə götürsün. Bu işi bizə yenə də deyirəm köməklik eləsin ki, biz pulumuzu alaq. Ramsin Abdullahevdən Ramsin Abdullayevin arxasında kim dayanır, necə dayanır, hansı məmur dayanırsa bizə böyük təzyiqlər olunur. Çox böyük təzyiqlər olunur. Xahiş edirəm baş prokurorumuzdan, cənab prezidentimizdən bizi bu küçələrdə qalmayaq, bu soyuq vaxtda küçədə qalmayaq. Nə qədər məzəmmətli bir problemdir. Bu müddəti biz 2018-ci ildən yaşayırıq. Sadəcə elə bir e, adamın adı var ki, bu hallanır ki, 2018-ci ildən biz susmuşuq. Susmuşuq. Yəni qorxu içində danışa bilməmişikdir. Səsimizi harasa deyə bilməmişik. E, müraciət eləmişik. Müraciət eləmişik. Müraciətimizə də baxmırlar. Xahiş edirəm, bizə yenə də deyirəm, cənab prezident bizə köməklik eləsin ki, nə kimi nəzarətə götürsün ki, Biz pulumuzu ala bilərik. Çox-çox xahiş edirəm. Təşəkkür edirəm. Yəqin ki burdan vasitəli qurumlar eşidə, həmin müəllim özü də eşidə və tədbir görər. Allah köməkləriniz olsun. Çox sağ olun. Təşəkkür edirəm izlədiyiniz üçün. Hər birinizə təşəkkür edirəm. Yəqin ki səslərinə səs verən olar. Kanalımıza abunə olun, abunə olun ki dünyada olan xəbərlərdən hadiselerden benim olsun. Çok sağ olun.